Hər vaxtınız xeyir olsun. Bütün izləyiciləri salamlayıram. Sizə belə bir Hyundai Accent təqdim edirəm. Yəni maşını bir dənə ətraflı çəkim, məlumat verə-verə. Yəni maşına baxın. Zahir görünüşcə maşın budur. Hər hansı bir ciddi problemi yoxdur. İl 2017. 2017. Taksiyə də tam yararlıdır ya. Yəni son vaxtlar ili aşağı avtomobillərə qadağa qoyuldu. Taksi sürücüləri artıq keçirlər ili təzəyə. Tam olaraq taksiyə yararlıdır. 2017-ci ilin aksentidir. Vini təmizdir. Yəni vini də çəkim, skrin eləyib baxarsınız öz-özünə var nə yox. Gördünüz? Buna skrin eləyin, ətraflı baxın. Hə. Sonra güzgüdə arxa görüntü kamerası filan, avtomat korobka kondisioneri işləyir. Salon gördüyünüz kimi səliqəli. Budarı vuruğu yoxdur. İndi onu da çəkisəm ətraflı baxarsınız. Yürüşü. Nə qədər idi bunun? Yürüşünə bir dənə baxım, onu da çəkin. 104 min mil, 160 min kilometrdə belə deyək. Qəşəng, probeqi də yaxşıdır. Kabinləri təmiz. Darı vurğu, kapot özünün bir germetikası var. Detallarında özün VIN kodları hamısının var. Bagajı. Səliqəli. VIN kodu var. Evet, təmiz. Deməli, qardaşlar, maşını gördünüz. İli 2017-ci ilin aksentidir. Qapıda bir dənə baba burada balaca görsünüz. Balaca batıq var kosmetik olaraq. Boş şey, təkərləri yaxşıdır. 2017-ci ilin aksenti, 1.6 motor, xadavoyu filan hər şey yaxşıdır. Hər hansı bir ciddi problemi yoxdur. Qiymətə gəlir. Çıxaq. Qiyməti 17 min manat. 300 manat da ofis haqqı. Yəni, babı gördüyünüz maşını 17 min verməklə əldə edə bilərsiniz. İlkin ödəniş təqribi 8 min manatla leasinglə də əldə eləmək imkanımız var. 24-36 aylıq leasing mümkündür. Yəni, müəyyən məbləğdə pulunuz satmırsa, onu da həll etmək olar. Ofisimiz 3-cü mikroyondadır. Əlaqə nömrəmiz 055-227-08-08.